Hamınızı salamlayıram. Mən Pervanə Məmmətli Bəhsən. Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutundan bu tədbirə qoşuluram. Miras Cəmiyyətinin keçirdiyi Şuşanın deməli, milli mədəni sərvətlərinin tədqiq və təbliğinə həsr olunmuş bu tədbirin iştirakçılarını da bir daha salamlayıram. Mənim məruzəm milli mənəvi mədəniyyətimizin beşiyi başında olan Şuşaya həsr olunub. Əsasən də milli musiqi mədəniyyəti ilə ədəbiyyatın sıx bağlılığından və buna Qarabağını və Şuşanın verdiyi töhfələrdən bu məruzəmdə bəhs edəcəm. Milli musiqimizin əsasını təşkil edən muğamların inkişaf etdirilməsi və zəngləşdirilməsində Qarabağ musiqiçiləri böyük xidmətlər göstərib, bu ecazkar sənətin bugünə dək gəlib çıxmasına müvəffəq olub. Şuşa musiqi məktəblərinin yetirmələri olan klasik sənətkarlar məlahətli səsləri, gözəl ifaları ilə nəinki Qafqazda, eləcə də Orta Asiyada, yaxın və Orta Şərqdə məşhur olmuş, möhtəşəm muğam ifaçılığı məktəbi yaratmışlar. Qeyd edək ki, Şuşada fəaliyyət göstərmiş musiqi məktəblərin çoxu dini xarakter daşısa da, burada əsasən milli musiqinin inkişafına xüsusi diqqət yetirilmişdir. Xalq mahnıları və muğamların qorunub saxlanılmasında Şuşa məktəblərinin rolu danılmazdır. Tarixdən məlumdur ki, Türk hökmdarları öz ətrafına topladıkları şairləri ana dilində deyil, müəyyən dövrlərdə saraylarda dəbdə olan farsça yazmağa təşvik edirdilər. Qəzəllərdə poeziya dili sayılan fars dilində nə qədər kəlmə işlədilirdisə, şairin ənamı o qədər çox olardı. Fars dilinin içində də ərəb kəlmələri bol olardı. Bu tək poeziya deyil, musiqiyə də şamil olunurdu. Yeni yaranan musiqi havalarını da farsça ad qoydu eləyirdilər. Türk soylu hökmdarların idarə etdiyi saraylarda yaranan muğamların adının farsça olmasının da bu məsələ ilə bağlı olması şübhəsizdir. Ötən yüzilliklərdə, mağaralarda, ev şənliklərində dastanlar deyilir, ustad namələr səslənirdi. Bugünkü TV bolluğu, internet və başqa təbliğat vasitələri də təbii ki, yox idi. İnsanların əsas informasiya mənbəyi də video, üzr istəyirəm, ideoloji təbliğat aşıqlar idi. Səbirsizlə gözləyirlər ki, hansısa toyda dərvişlər, aşıqlar gələcək, qastanlar danışacaq, dini irfanı bilgilər verəcək, dünyanın gərdişini anladacaq, onlar da qulaq asacaqlar. Kəndi məclislərinin yaraşığı da ya aşıqlar, ya da ki, zurnaçı dəstəsi olardı. Xanandələr əsasən fars dilində yazılmış qəzəlləri və təsnifləri oxuduqlarına görə kəndlilər xanəndələri öz məclislərinə dəvət eləməzdilər. Xanəndələr də aşıqlar kimi öz ifaları ilə əslində elmi ürfanı poeziyanı xalqa çatdırır, onları maarifləndirirlər. Xanəndəlik sənətinin inkişafı ilə əlaqədar olaraq Şuşada musiqinin nəzəri məsələlərinə də dair əsərlər yaranmışdır. Xanəndəlik sənəti orta əsrlərdə şəhərlərin inkişafı ilə əlaqədar meydana gəlmişdir. O zamanlar xanəndələr əsasən şəhər əyanların düzəltdikləri ziyafətlərdə, toy şənliklərində, kərvansalarda, çayxanalarda və yarmarkalarda çıxış edirdilər. Xanəndələrin zövq və geyiminə gəldikdə bununla bağlı Üzeyir Hacıbəyevin gözəl bir məqaləsi var. Vaxtımız buna imkan vermir. Amma Mirzə İbrahimov da onların deməli klassik deməli xanəndələrin adət-ənənələrindən, onların sənətə münasibətlərindən bəhs edib yazırdı ki, əsr xanəndə və çalğıçıların möhkəm ədəb ərkan qaydaları vardı. Onlar geyimlərinin səliqəsinə, zari hərəkətlərinin nəcibliyinə, ağır durmaqla fikir verdikləri kimi ifaçılığına da müəyyən kamil bütöv qaydaları gözləyərdilər. Bu dövrdə xanəndələr klasik muğanları oxuyarkən yeni-yeni təsniflər və mahnılar yaradırlar. Onlar bəzən müəllifi məlum olmayan poetik əsərlərə qoşma, qəzəl və müxəmməslərə mahnılar bəstələyir, onları məharətlə oxuyurlar. Bu mahnıların əksəriyyəti sevgi, məhəbbət və qadın gözəliyinə həsr edilirdi. Xanəndə sənətinə el ədəbiyyatı ilə yanaşı klasik Azərbaycan ədəbiyyatı da ciddi təsir göstərmişdir.
Xanəndələrin oxuduqları mahnı və muğamların sözləri qəzəl və qoşmalardan ibarət olurdu. Hacı Hüsü, Məşədi Hüsü, Cabbar Qaryağdıoğlu və başqaları kimin deməli bir çox muğam başqaları bir çox muğamların təkliləşdirilməsinə böyük əmək sərf etmiş və bunların əsasında yeni-yeni təsniflər, mahnılar yaratmışlar. Xanəndələrin də tərkibi eyni deyildi. Saray xanəndələrindən, yəni varlılara xidmət edən müğənnilərdən başqa gəzəyən xanəndələr də var idi. 19-cu əsrin ikinci yarısından itibarən Qarabağ muğamı, daha doğrusu muğam məktəbi yüksək inkişaf mərhələsinə qədəm qoydu. Muğam tədris edən ilk musiqi məktəbləri də məhz deməli 19-cu əsrdə Şuşada yaranmışdı. El şənliklərində, toy düğünlərdə adətən aşıqlar xalqı şənləndirərdi. Onlar xalq mahnıları oxuyar, sazda çala-çala dastanlar danışarlar. Sazəndə qrupunda oxuyan xanəndələr isə xalq arasında az görünərdilər. İlk məktəbi Şuşanın məşhur muğam bilicisi Xarrax Qulu yaratmışdı. Üç sənətin bilicisi adlandırılan Xarrax Qulu ağacdan gözəl əşyalar, figurlar, qəlyanlar, müxtəlif milli musiqi alətlərinin əsas səslərini düzəldərdi. Gözəl səsi var idi. Amma əsas o idi ki, o həm də istedadlı şair idi və bir neçə xanəndənin müəllimi olmuşdu. Xarrax Qulu istedadlı, yaxşı səsi olan uşaqları bu məktəbə cəlb edib, onlara şərq musiqisinin əsaslarını, muğamlarını, xalq mahnılarını, klasik ədəbiyyat nümunələrini öyrədərdi. O, dəstgahları şagirdlərin düzgün oxumasına, səsin saflığına xüsusi fikir verirdi. Lakin Xarrax Qulunun məktəbi əsasən bina xidmət edirdi. Dini tamaşalar hazırlanmasında Xarrax Qulunun özü də şəhidləri də iştirak edirdi. Xüsusilə o dövrdə Molla Pənah Vaqifin dini şeirləri oxunardı. Bu təziyə və dini tamaşalarda bir çox maraqlı hadisə və rəvayətlər baş verirdi. Əslində, şəbihgərdanlığa, xanəndəliyin inkişafına müəyyən təsiri az olmuyordu. O səhnələri həm də teatr tamaşaları da adlandırmaq olardı. Xarrax Qulu adətən şəbih rollarını öz adamları arasında bölərdi. Bu barədə Firudə Şunskinin çox maraqlı bir yazısı var. O deyir ki, şümür rolunu oynamağı çox vaxt yerli ahali arasında deməli aktyor tapmaq çox çətin idi. Çünki bu şümürdü, sonra Həris rolunu kim oynayırdısa, sonra yerli ahali onu belə illərdən həmin adla adlandırırdı. Ona görə də deməli Xarrax Qulu məcbur olur ki, bazardan gedib bir kartof satan ermənini dəvət eləsin. Həmin erməni də deməli bu rola razılıq verir. Və teatr boyu bu dini mərasim idi. Teatr boyu ondan susiyanda o vermirdi. Sonradan isə o məcbur olub belə bir söz deyir ki, mən sizə su vermərəm. Mən versəm, bu Hacı Xarrax mənim pulumu kəsəcək. Yəni, belə bir tarixdə qalan bir episod olubdu. Xarrax Qulunun vəfatından sonra Şuşada musiqi məktəblərində muğamın tədrisi işini Kör Xəlifə adlı musiqiçi, daha sonra Molla İbrahim davam etdirərək yeni musiqiçilər nəslini yetişdirdi. Bu barədə çox danışmaq olar, amma bunların deməli əsas mədəniyyətimizə verdik töfə nədən ibarət idi. O zamanlar yəni bu xalq arasında yayılmış bu teatr tamaşalar dini xarakter olsa da əsasən də belə deyək, bu toylarda, sonra saraylarda aşıqlar, sonra xanəndələr iştirak eləsə də onlar çox zaman o zamanlar İran təhsili ilə və başqa şərq ölkələrindən gələn şairlərin şeirlərini oxuyurdular ki, bizim dilimizə uyğun gəlmirdi, qəzəl janrında olurdu və onlar getdikcə daha çox öz yerli şairlərimizin əsərlərinə müraciət eləməyə başladılar. Bu, Molla Pənah Vaqif idi, hətta Türkiyədən Tofiq Fikrət idi, sonra Qasım bəy Zakir və sonralar təbii ki, Xurşud Banu Natəvan da qəzəllər bura qatıldı. Seyid Əzim Şirvanın adını çəkdiyimizə Ələsgər Növrəs, Abdullah bəy Asi, Məşədə Əyyub Baki kimi, deməli, Məhəmməd Füzuli, təbii ki,
onlardan artıq deməli şeirlər səslənir və bu xalq arasında yayılırdı. O dövrdə muğam ifaçılığı ilə ifaçılığı əsasən toy şənliklərində və ziyafətlərlə bağlı olmuşdu. Deməli 19-cu əsrin ikinci yarısında Şuşada poeziya musiqi məclisləri təşkil olunurdu. Deməli o zaman Mir Mövsüm Nəvvabın Məclisi Fəramuşan deməli məclisini yaratmışdı. Bu barədə burada yəqin geniş danışacaq. Amma mən onun bir gözəl bir əsəri var musiqi mədəniyyətimizlə bağlı. Vüzuhul Ərqam əsərində yazır ki, Şəhnaz bülbüllərin cəhcəhsi, Rəhavi yağış damcıları, Çağırgah ildırımın çaxması, Nəva sevgililərin istirabı, Düyügah suların fəvarəsi, Uşaq quşların izamla uçuşuna, Üzzal səma gəzəyənlərin hərəkətinə bənzədilir. Vaxtımızın az olduğunu nəzər alıb, mən istəyirəm ki, tamamlayım məruzəmi. Qarabağın mahir sənətkarları ilə başlanan bu Şuşa məktəbi indi də uğurla davam etdirilir. Şübhəsiz ki, indi də Azərbaycan muğamının inkişafında və eləcə də muğanın deyil, ədəbin inkişafında bu məktəb nümayəndələrinin mühüm rolu var. Xalq arasında kim oxumağı bacarmırsa, kim şey deməyə bacarmırsa Şuşalı deyil, deyimi də bir məsəl halına gəlmişdir. Təşəkkür edirəm, diqqətinizə görə.